günorta. Sizi bugün günaylı gündə nələr gözləyir? Salamlayıram hər birinizi, dəyərlilərimiz, əzizlərimiz, gözəllərimiz, canlarımız, ciyərlərimiz. Bugün istəklərinizi nəzərə alıb, məhz siz istəyən qonaqları dəvət eləmişəm evimizə və artıq hazırıq onların gəlişinə. Süfrəmiz də gördüyünüz kimi bol bərəkətli, ruzulu, maşallah olsun, sirli dad sağ olsun. Allah hər bir evə, hər bir ailəyə ruzu, bərəkət bəxş eləsin və hər gün olduğu kimi çayımızı da vaxtında dəmləməliyik. Bugün cümə günüdür. Cüməniz mübarək, gözəl gününüz mübarək. Maşallah, çempion çayı da bərəkətlidir. Görün, neçə həftədir, artıq bir həftədən çoxdur bunu dəmləyirəm. Səhər, gün, orta, axşam bizdə Zaur çox çay xordur, çox çay içir. Yəqin ki, sizdə də evdə kimsə var. O adam ki, tez-tez çay dəmlənməyini istəyir. Bizdə Zaurdur, amma qonaqların gəlişi üçün də hər dəfə. Hələ sabaha da bəhs eləyəcək, gələn həftənin birinci, ikinci gününə də bəhs eləyəcək. Çünki bərəkətlidir. Allah hər bir evə bərəkət versin. Siz necəsiz? Əhvalınız necədir? Qaynar xəttimiz ekranlarda 055-254-01-06. Zənglərinizi gözləyirəm. Təbrikləriniz varsa, doğum günləriniz varsa, toy günləriniz varsa, şad günləriniz varsa, onları elan etməyin ünvanı haradır? Təbii ki, günaylı gün. Eşq olsun hər birinizə, çox sağ olun, xoş sözləriniz üçün, sevgiləriniz üçün, izləmələriniz üçün. Baxmayaraq ki, yeni başlamışıq, bir ayımız yenicə tamam oldu, artıq ikinci aydır. Amma buna baxmayaraq, izlənmələrimiz çoxdur, bu da təbii ki, sizin sayənizdə. Nə yaxşı ki, varımsız, nə yaxşı ki, bizlənsiz, öpürəm hamınızı. Hamınız bizə doğmasız, elə bilməyin ki, siz bizi görürsünüz, biz sizi görmürük, o enerjinizi hiss eləmirik. Kimsə də mənə zəng vurur. Aha, bu zəng. Birazdan qəbul eləyəcəm zəngi. Yəqin ki, canlı yayını izləyir hal-hazırda. Gördü ki, canlı yayın başladı, ona görə zəng elədi. Qonaqlarımızı qarşılayın. Bugün nələr yaşanacaq günaylı gündə bir bilsəz. İzləyin, sizə yalnız izləmək qalır. Qəşən bir çayınızı, fincanınızı götürün. Keçin ATV-nin qarşısına. Mən səhə qonaqlarımızı qarşılayıram. İlk dəfə günaylı gündə. Buyurun, xoş gəldiniz, səfa gətirdiniz. Şəbnəmim, Şəbnəm Qəhrəmanova və Balali. Balali ümumiyyətlə ilk dəfə bizim evə gəlir. Xoş gəlib, səfa gətirmişsiniz. Gəlin, gəlin. Hamımız ağ giyinmişik, bu nə məsələdir? Xoş gördüyü hər kəs ürəkdən salamıram. Xeyirli uğur olsun verilişində. Çox sağ ol canım. Gözəl və çox səmimi, xalqımıza yaxın bir verilişdir. Ona görə də sənə təşəkkür edirəm, əmək keçən hər kəsə minnətdarlıq edirəm. Xalqımıza yaxın insanları da dəvət eləmişəm. Əmin-əmindir, həm Azərbaycanın bölgələri, həm Bakının 32 kəndi hal-hazırda ekran qarşısında bizi izləyir, günaylı günü izləyir və hələ qonaqlarımız da gəlməkdə davam eləyəcək. Davam edirik günaydın, xoş gördük hamını. Sizin verilişiniz maşallah çox gözəldir. Çox sağ olun. Mən də burada iki dəfə qonağam. İnşallah ki, daha da maraqlı olar. İnşallah. Zaur da işlədi. Zaur da işlədi. Bugün nə söhbətlər olacaq, nələr olacaq, nə sürprizlər olacaq, hamısını görəcəksiniz. Hamımız da belə bəmbəyaz geyinmişik. Sən də bugün həkim qızsan da o klifdəki kimi. Maydı da, may biraz. Yeri gəlmişkən, açıq rənglər daha çox sevilir bu aylarda. Yeri gəlmişkən klifi izlədim. Bugün tamaşaçılar da izləyəcəklər. Artıq trenddədilər. Amma indi istəyirəm ki olsun, əla. Və Balalidən qəşən bir yufa eşidək. O vaxta kimi məndə artıq çayımız dəmalar, qəşən bir çay istəyim sizə. Buyurun, buyurun. Ayrılık
Narahatlıq olmasın, icran olmasın, olmasın intizar, qüssə, həsrət olmasın. Gəl tut əllərimdən, gəl barış gülüm, son qoyaq bir də başqa başqa söhbət olmasın. Ayrılıq olmasın, icran olmasın, olmasın intizar, qüssə, həsrət olmasın. Gəl tut əllərimdən, gəl barış gülüm, son qoyaq bir də başqa başqa söhbət olmasın. Olmasın, ruhumuz şeytana təslim olmasın. Tək səni sevdim, gəl sən yanımda dur. Deyinirəm özgəsin, özgə heç kim olmasın. Güzlülük olmasın, pis gün olmasın. Olmasın, ruhumuz şeytana təslim olmasın. Tək səni sevdim, gəl sən yanımda dur. Deyinirəm özgəsin, özgə heç kim olmasın. Tezirə qərar, meydana Maştağalı. Ay Balali, mən bu gün bildim ki siz Maştağadansınız. Əlbəttə hardan ürəyiniz istəyir. İstəyirsiniz elə Şəbnəmin yanından da əyləşə bilərsiniz. Çayı ora qoymuşam. Keçin yanına, bir duet ortağınızın yanında əyləşin. Maşallah da elə oynamışsınız o klipdə. Birazdan tamaşaçılar görəcək yeni bir duet səsləndiriblər. Bizim Şəbnəm Qəhrəmanova ilə Balali. Çox da gözəl alınıb. Bəyənilib ki, artıq trend birdədir də. Bu mikrofona. 3 günə trend birdə idi. 3 günə trend bir deyil. Ya bilirdim onsuz da, yəni mahnının gedişatından mən özüm yazıram, musiqisi də özümə aiddir, sözü də özümə aiddir. Hamısının sözü, musiqisi sizə aid olur. Hə, bəli, yazdıqlarımın hamısının. Gedişatdan elə mahnı var ki, hiss edirsən onu. Mən, ümumiyyətlə, mən çalışıram xalqımız, millətimiz, bizə qulaq asanlara yaxşı bir iş təqdim eləyək ki, onlar da onu sevsinlər, baxsınlar. Və öz zövqləri də bilirəm, o daha çox... Artıq tutmuşsunuz da, o məqam var, o məqamı tutmuşsunuz. Ona görə də mən onların hamısına borcluyam. Düzdür, o bir treni birə onlar getiriblər bizi. Yəni, bu neçə, demək olar 2 ildir ki, 2 ildən də biraz çoxdur ki, meyxana da deyirəm, məsəl üçün meyxana da deyirəm, qafiyələr də tuturam və yaxud mahnı da oxuyuram, trenddə olur. Demək olar ki, elə vaxt olub ki, trenddə 30 dənə yer olur, 18 yerdə tək mən olmuşam. Birinci yeri, üçüncü yeri, beşinci yeri, bütün yeri zəhətləmişəm. Artıq o məqamı duya bilir Balali. Bəs necə oldu ki, belə qərara gəldiniz ki, duet oxuyasınız? Şəbnəm Qəhrəmanova, Balali. Yəni, mənim üçün belə ayrı-ayrı qütblərdir də. Necə oldu? Sizi nə birləşdirdi? Yəni, bu deməkdir ki, yəni Azərbaycan musiqisi və meyxanası hər cür birləşə bilər. Və meyxananı bir ayrı, musiqi, pop, estrada janrını bir ayrı yerə qoymaq lazım deyil. İstəsək, çox gözəl bir iş və proyekt o ərsəyə gətirə bilərik. Layihə rəhbərimizə təşəkkür edirəm. Kimdir layihə rəhbəriniz? Elvir Babayev deyil, mənim dostum deyil. Bir də Nicat İsmail oğlu.
hər birinin əməyi keçən hər kəsə təşəkkür edirəm. Balayəli bu mahnını ərsəyə gətirmişdi, özü yazmışdı və xanımlar arasında seçim eləyirdi. Mən onun adına danışım. Deməli seçimi Balayəli elədi, hə? Bəli, Balayəli. Seçim deyəndə necə seçim? Səs baxımından Balayəli ki Şəbnəm xanımın səsi daha çox bu mahnıya uyar. Şəbnəm Qəhrəmanovanın səsi bu mahnıya daha çox uyar, daha çox sevilər və bu xanım bu mahnının öhdəsindən daha çox gözəl gələ bilər deyə düşünürəm. Elə danışmışdım. Belə bir ki, mən bir mahnını tapıram, qurban olduğum verir. Bu necə olur belə? Gecələr gəlir bu ilham pərisi. Bəzən, hə, gecə çox, bəzən deyəndə ki, çox vaxt gecələr olur. Amma biraz da təklidi olur da, yəni. Düzdür, bu yazdıqlarımın, yəni bütün o şeylərimi, mahnılarımı deyirəm, yəni hamı heç birini demək olar ki, yaşamamışam. Yəni işlərində bəzisi ola bilər, yaşamışam. Hərdən mənə sual verirlər ki, necə olur, həm ayrılıqdan yazsan, həm belə bunların hamısını deyir, bu cavan yaşında da hansı arada deyir, bunu eləmişsən. Hansını necə çatdırmışsınız? Dedim, mən o qədər o, insanlara bağlıyam, o bizə dəyər verən insanlara və həyatlardan bir-bir görürəm, götürürəm, o mənə ilhamlandırır, yazıram. Bu mahnı da necə oldu? Mən bir mahnı yazanda bir proyekt şəklində baxıram ona ki, bu mahnıya daha çox kim uyar? Buna duet oxumaq olar, yoxsa... Ümumiyyətlə, bundan qabaq duet oxumuşdu siz? Yox, bundan qabaq duet oxumamışdım. Xanımlar. Nəfəs xanımla bir dənə düzəltmişdilər bizi. Həmən o Elbir Babayev qardaşım. O layihə... Oxumamışdı. Sadəcə birləşdirmişdilər. Sonra bir ara fikrim oldu ki, nəsə bir duet oxuyaq Nəfəs xanımla. Sadəcə olaraq o mahnını tapa bilmədim, onun tərzinə uyğun və yaxud da mən mahnı tapdım, onun tərzi uymadı və yaxud da mən düz gəlmədim ora. İnşallah gələcəkdə ola bilər, niyə də olmasın. Niyə də olmasın, amma, maraqlıdır, amma yeniliklər həmişə maraqlıdır. Mən bir mahnını yazanda baxıram ki, 4-5 dənə özə gözəl müğənnilərimiz var, hamısı tanımış müğənnilər. Baxdım ki, hansının səsi düşür bu mahnıya, qulaq astım o mahnıya. O səsi süni intellekt vasitəsilə mən qulaq astım. Deməli, artıq süni intellektlə nələr eləyirlər. Bəli, o gün bir mahnını eləmişdilər, mahnının sözlərini deməyəcəm. Təsəvvür eləyin, hər kəs elə bilmişdi ki, o doğrudan da həmin ifaçı onu səsləndirir. Süni intellektlə bu dəqiqə hər kəsi danışdıra bilirlər. Hətta belə bir fake videolar çıxıb, mən çox təəssüf eləyirəm buna. Bizim çox məşhurların adından da istifadə eləyirlər. Hətta biz də varıq o sırada. Və belə gizli oyunları reklam eləyirlər, bilmirəm nələr eləyirlər. Təbii ki, mən inanıram ki, bunu onsuz da hər bir iş belə də, bu bir, məsəl üçün, bu çəngəldir, bunu yaxşı da istifadə eləmək olar. Yaxşı da istifadə eləmək olar. Hə, pis də istifadə eləmək olar. Orada baxdım səslərə, qulaq astım, gördüm ki, Şəbnəm xanımın səsi, elə bil ki, bu mahnı o səs üçün yazılıb da. Yəni, nə qəribə. Tutdu. Yəni, valla o demək deyil ki, yəni, kimsə kimdənsə pis oxumur, yox, hərəsinin öz yeri var. Sadəcə bir uyğunlaşmaq var da, orası var. İnşallah indi gələcək planlarımızda da kim olar. Bilirsiniz, bir mahnı kiminsə əynini olmalıdır, düz deyirəm. Yəni, o deyir ki, qəşəng söz dedin, kiminsə əynini olmalıdır. Gəlin bərabər bir alo deyək. Deməli, telefonlarımız artıq dağılmağa başlayıb və mən istəyirəm ki, alo deyək, çünki zənglərimiz susmur, çalışacağam hər birinizin zəngini bugün qəbul eləyim, bacardığım qədər təbii ki, sonra məni söyməyin. Alo! Salam, Günay xanım. Aleyküm əsalam. Necəsiz? Arzu xanım, necəsiz? Daim izləyicimiz siz söylədilər. Bəli, daim izlədiniz. Arzuya yeni günəşdən qoşulmuşam. Nə gözəl, nə gözəl. Salamlar yeni günəşlə. Zahir bəy də. Çox sağ olun. Balayəli bəyi, Şəbnəm xanım salamlayıram. Balayəlinin fanatısınız. Balayəli, mikrofonu götürərsiniz. Bəli, Balayəli bəyin fanatıyam. Salamlayıram buradan onu da. Salam, xoş gördük, təşəkkür edirəm. Təzə mahnıları uğurlu, xeyirli, düşərli olsun inşallah. Allah sizi qorusun. Son mahnılarını eşitmisiniz, təzə kliplərini, təzə duetlərini. Bəli, çox gözəl mahnıdır, xeyirli, uğurlu, düşərli olsun inşallah. Bugün səslənəcək Günaylı gündə. Çox gözəl mahnıdır. O mahnadan ötürü öldüm, o qədər qulaq asıram ki, hətta, mahnıya. Hətta, həkim köməyi lazım olar. Allah eləmiz. Gündəlikdə də qulaq asıram o mahnıya. Nə gözəl, nə gözəl. Çox sağ olun, dəyər verir. Nə xoş bizə ki, sevilib. Minnətdarıq zənginizə görə, zənglərimiz çoxdur. Amma, sağ olun, çox sağ olun. Minnətdarıq 254-0106 qaynar xəttimizin nömrələridir. Deməyə belə ehtiyacı yoxdur, artıq hər kəs əzbər bilir. Ekranlarınızda da görürsünüz və zənglərin ardı arası kəsilmir. Minnətdaram sizin hər birinizə. Zəng vuran əlləriniz var olsun və həkim söylədi. Bugün elə, götür mikrofonu. Deyim, həkim gəldi. Həkim gəldi. Kim gəlir? Sağ ol. Mənə də həkim gələrmiş. Gözlə gələcəyəm. Həkimə də həkim lazım olarmış deyim. Gözlə gələcəyəm. Hələ bugün kimlər gələcək, kimlər? O gözəl səsimlə sizi şad elədim, bilirəm.
Hoş geldiniz. Bizim Sidiqə Həsənova, artık onu çok yaxşı tanıyırsınız. Çünkü ötən dəfə elə Mənzurə xanımla qonağımız olmuşdu, bizim dəyərli həkim kosmetoloqumuzdur. Narahat olmayın, narahat olmayın. Terapevt həkim deyil, sənin sahənə girməyəcək. Bu bizim həkim. Girə də bilərəm. Hə, ola bilər. Azərbaycan Tibb Universitetini bitirmişsiniz, maşallah. Azərbaycan Tibb Universitetini bitirmişsiniz. Bir çox sahələrlə maraqlanmışsınız, amma son olaraq kosmetologiyanı seçmişsiniz. Həkimlərin Təkmilləşmə İnstitutundan təkmilləşmiş, lisenziya almış həkim kosmetoloqam. Əla, böyle hal-hazırda nömrələrdə ekranlarınızda görürsünüz. Mən Mənzurə xanımı görəndə, Şəbnəm, Mənzurə xanımın son dəyişimlərini görürsən. Baxdım ki, üzündə elə bir yəni dəyişiklik yoxdur, amma gözəlləşib. Və ona sual verəndə, bir haradasa deyim də, bir iki ay bundan qabaq ondan canlı görüşmüşdük. Sual verdim ki, bəs Mənzurə xanım, üzünüzə nəsə eləmişsiniz, tamam belə gözəlləşmişsiniz də, dərinizin rəngi açılıb, dəri belə gözəl, cavanlaşmışsınız. Dedi, hə, bir Sidiqə xanım var və o gün ad günü idi burada. Yeri gəlmişkən, hər kəs izləyib bu ad günü. Mənzurə xanımı bir daha təbrik eləyirik burada. Bəli, elə qonaqlarımız da qoşulurlar və söylədi ki, mənim gözəlləşməyimin sirri məhz Sidiqə xanımdır. Və düşündüm ki, elə mən də onu dəvət eləyim ki, o sirləri bizlə bölüşsün. Çünki xanımlar, elə bəylər də indiki dövrdə hər kəs gözəlləşmək istəyir. Bugün bir çox sirlərə aydınlıq gətirəcəyik. Hətta bir zəng gəlir bayaqdan mənim telefonuma, mən onu qəbul eləmirəm. Çünki o zəng gələn qonaqlarımızdan biri üçündür. Qonaqlarımız gəlsin, zəngi də qəbul eləyəcəm və bugün günaylı gündə olanlar məhz sizin gözünüzün qarşısında baş verəcək. Qısa fasilədən sonra bərabərliyimiz davam edir. Reklam arası da söhbətlər gedir. Çox gözəl qonaqlarımız var və yeniləri də gəlməkdədir. Və bugün sürpriz dolu bir günaylı gün olacaq. Ekrana yaxın əyləşin, məsləhətdir. Və mən istəyirəm elə verilişimizin bu məqamında qonaqlarımıza sevə-sevə təqdim etdiyim çempion çaylarına təşəkkür edeyim. Xoşlarına gəlib yəqin ki, bilmirəm, xüsusən sizin üçün dəmlədim yeni-yeni və çempion 30 ildən çoxdur ki, eyni dad, eyni keyfiyyəti çay sevərlərə təqdim edir və çempion sizi sevindirməyə davam edir, əzizlərim. Necə sevindirir? Həm çay içirsiniz, həm də qazanırsınız. Deyəcəksiniz necə? Açırsınız, bax, elə ekranlarınızda birinci sırada gördüyünüz o stikerli çempion çayları var. Onun qapağını belə qaldırırsınız, orada kod var. Həmin kodu 45-55 nömrəsinə göndərirsiniz və danışıq dəqiqəsi qazanacaqsınız. Necə? Yarım kiloluq çempion çayını alıb qapağın altındakı kodu 45-55-ə göndərəndə 10 dəqiqə danışıq qazana biləcəksiniz. 250 qram çempion çayı alıb qapağın altındakı kodu 45-55-ə göndərəndə isə 5 dəqiqə danışıq qazana biləcəksiniz. Daha çox çay, daha çox danışıq dəqiqələri deməkdir. Kampaniya Azercell və Baxcell abunəçiləri üçün keçərlidir. Çempion həm sevindirir, həm də ki, ətri ilə evləri bürüyür. İllərdir ki, çempion çayı içirik və bilirsiniz ki, çempion bir Beta şirkətinə məhsuludur. Aid Group haqqında verilişimizin irəliləyən dəqiqələrində məlumat verəcəm və Aid Group da artıq bizlə bərabərdir. Nigar Fərhadı buradan salamlayıram. Aid Group xaricdə təhsil mərkəzidir və bilirəm ki, bu elə dönəmlərdir ki, abituriyentlər, hər kəs imtihanlara hazırlaşır və elə insanlar var ki, onları biraz balları aşağı olub. Bax, o insanlara bizim şad xəbərimiz olacaq, birazdan səsləndirəcəm. Minnətdaram sponsorlarımıza və keçid alıram dəyərli qonaqlarımızın yanına. Balalinin yaşını mən az bilirdim sözün düzü. Söylədi ki, 36. Mikrofonu. Avqustun 28-i 30, tamam. Avqustun 28-i qız bürcüsüz. Qız bürcüsüz. Mənim bürcümdənsiz. Amma bəylərin, atam da mənim qız bürcüdür. O sentyabrın 16-sıdır. Sentyabrın 15-nə qədər deyəsiniz. Yox, 22-sinə kimi. Hə, 22-sinə kimi. Sentyabrın 22-sidir, o da qız bürcüdür. Qız bürcüdür. Hə, o elə bir ki, ikisinin o, qızla tərəzinin ortasındadır. Amma qız bəylər, yəni qız bürcünün daşıyıcısı olan bəylərin xasiyyəti çətin olur. Evdə çox belə narahat olurlar, səliqə-səhmana fikir verirlər. Yox, ümumiyyətlə, mən həqiqətən səliqəli adamam. Baxanda bilinir də, sizdə bəyazda geyinmişik buyurun hamımız. Amma lapı qədər narahat öyrək də, yəni qarşı tərəfi də başa çıxın. Deyirlər, bu şqafların düzəninə filan, məsələn, o məndə var. Evdən çıxanda mütləq o şqafda hər şey yerində olmalıdır. Yəni, bu xəstəlik dərəcəsindədir. Əslində, bəyənmirəm bu cəhətimi. Evi düzəldəndə əvvəlindən mən dizaynını özüm vermişəm. Hər şeyində o dizaynda elə uyğunlaşdırmışaq ki,
Yəni indi balaca evimiz də olsa, əsas odur ürəyimiz böyük olsun. Ailəlisiz? Hə, bəli. Ay maşallah. Övladlar varmı? Bir qızım var. Allah saxlasın. Sizin bir dənə də verilişiniz var. İnşallah bir gün qismət ailəvi, olsa. İnşallah qızınızla bərabər gələrsiniz. Balaca dəyici gətirib gətirəniz. Mütləq, mütləq. Növbəti həftədə mütləq sizi dəvət eləyəcəm inşallah. İnşallah. Çünki Balalinin bir ayrı aurası var. Mən ilk dəfədir onunla canlı-canlı. Bir dəfə görüşmüşük. ATV-nin həyətində görüşmüşük, amma belə qısa söhbətimiz olub. Bu gün indi daha yaxından tanıyacağıq. Dəniz, neçə yaşı var? 6 yaşı olub. Ay maşallah, məktəbə gedəcək artıq. Allah qorusun bütün balaları. Allah bu gözəl qızımıza da gözəl ailə, gözəl övladlar nəsib eləsin. Xoş gəldin. Səfa gətirdin. Əməliyyatdan sonra ilk dəfədir səni görürəm. Qəşəngsən. Dəyişməmsən, qəşəngsən. Sən elə onsuz da qəşəngdir mənim gözümdə. Bir dənə qarşılayın. Türkan Vəlizadə. Onsuz da mən deyərdim ki, bu əməliyyat onun gözəlliyinə gözəllik qatıb. Gəl, gəl ürəyim, gəl hardan istəyirsən, əyləş. Bəlkə o vaxta kimi Şəbnəmdən bir ifa eşidə, Türkan da bir rahatlansın. Mən salamlayıram qonaqlarımızı və dəyərli tamaşaçılarımızı. Günləri xoş olsun. Mən səni çox sevirəm. Mən də səni. Çox sevə-sevə gəlmişəm. Xeyirli uğurlu olsun. Çox gözəlsən onu deyir. Çox qəşəng yaraşıb. Doğrudan. Mən bir şeyə sevinirəm, danışacağım bu barədə. Türkanın cizgilərinə çox toxunulmayıb. Düzdür, məndən inciməsinlər, çox insanlar əməliyyatlar eləyir, amma Türkəndən qəşəng alınıb. Mən öz həkimimə də, yəni heç demədim ki, müraciət də eləmədim ki, mənim məsəl üçün cizgilərim qalsın. Elə özü necə bilibsə, elə də eləyibdim və çox sağ olsun ki, uğurlu da alınıb minnətdə. Hətta həyatda daha da gözəl görürsən. Hə, çox sağ ol. 20-22 yaş bundan sonra sənə vermək olar. Çox sağ ol. Ondan yuxarı yox. Çox sağ ol. Sürprizlərimiz olacaq. Əyləş Türkan, Şəbi. Gəlsin. Eşidək səni. Həkim qız. Mən də həkim qız. Ağır cinayət gəlib, amma ağır cinayət oxuyacaq. Hüquq sferasına da keçirsən artıq. Maşallah. Thank you.
Çox sevirəm sənin infanda bu mahnını. Çox sağ olsun. Çox qəşəng mahnıdır. Səsinə də çox gözəl yaraşıb. Balali demişkən uyğunlaşıb da, yəni belə ona görə də. Əynimədir. Əynindədir. Sən də demişkən əyninə oturur. Çox sağ olun. Amma mən bir ağır cinayət işlətmək istəmirəm. Çünki bu zəngi qəbul eləməsəm bunu özümə bağışlaya bilmərəm. Cənub bölgəmizdən, sevimli Lənkəranımızdan bir zəng var və xanımın öz doğum günüdür. Təbrik edirik sizi. Ad gününüz mübarək. Çox sağ olun, Gülnar xanım. Necəsiniz? Can, Nərgiz xanım. Nərgiz adı mənə doğmadır. Çünki çox sevdiyim, həm gözəl baldızımın doğum günü nə idi, adıdır. Həm də əmim qızının adıdır. Mənə çox doğma addır. Bütün Nərgizlərə burdan atəşli salamlar. Sizi də təbrik eləyirik. Sizi də təbrik eləyirik. Çox sağ olun, Gülnar xanım. Gülnar xanım, canım mənim. Necəsiniz? Biz yaxşıyıq. Siz necəsiniz? Sağ olun, bugün mənim doğum günümdür. 55 yaşım tamam olur. Maşallah. Qonaqlarımız da təbrik eləyir. Allah can sağ olun. Çox sağ olun. Qonaqları da təbrik salamlayıram. Həyəcanlıyam da. Narahat olmayın. Lənkəranda hava necədir? Necədir hava? Yağış yağır. Doğrudan deyirsiniz? Bəli. Bakı bugün küləklidir, amma biraz istiliyi var, yəni o dərəcədə də yox. Ötən günlərə nisbətən biraz temperatur aşağı düşüb. Sizdə də yağış yağır demək. Bizdə ara bir yağış yağır, ara bir. Yaz yağışıdır, yaz yağışı gözəldir. İnşallah yeni yaşınız düşərli olsun sizin üçün. Təbrik edirik sizi. Zahirə salam deyirəm. Çox sağ olun. Çox sağ olun. Minnətdaram sizə. Təşəkkür edirəm. Sizin timsalınızda bütün doğum günü olanları təbrik edirəm və özümü səliqəyə salım. İndi növbəti qonağı qarşılamağın zamanıdır. İstəyirəm qonaqlar cəm olsun. Cəm olandan sonra o hadisələr başlasın. Çünki telefonum dayanmır, mənsə zəngi hələ qəbul eləmirəm. Bu qaynar xəttimizin nömrəsi deyil, bu mənim öz şəxsi nömrəmdir. Amma istəyirəm ki, son günlər ən çox mahnısını dinlədiyim. Amma yadımdan çıxır hər dəfə orada nə söz deyirsən. Mən cənnətimsən. Cənnətim. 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 Sənin yanında cənnətim. Xoş gəldin. Gəldin. Məclis cəm oldu. Xoş gəldin Zeynəb. Bu qızları ümumiyyətlə mən çox sevirəm. Bunlar mənə doğmadılar. Elə Zeynəbimiz, Şəbnəmimiz. Çoxdan da görüşmürüz. Dünən axşam TikTokda canlı yayımda baxırdım sizə. Zutonum olmadı ki, hədiyə atam. Mən. Gözəllik salonunda bir yerdə idi. Aa, bərabər gəzəmişsiniz. Mən sadəcə biraz tez gəldim. Onda usta səni hazırladı, yola saldı. Mən birinci günləgilə. Qoy Zeynəb də hazırlaşsın. Birinci salamlayıram. Xoş gəldin. Tamaşaçılarımızı, səni və dostlarımızı salamlayıram. Öpürüm. İlk dəfədir. Günaylı gündə sən. İnşallah ki, uzun ömürlü olar, biz də daha çox gələrik. İnşallah. Sevə-sevə sizi qəbul eləməyə hər zaman hazıram. Ürəyin hardan istəyir, əyləş. İstəyirsən Türkanın yanında əyləş, istəyirsən Balayəlinin yanında əyləş. Amma Türkanımız gözəl bir ifa səsləndirsin. Biraz da onun gözəlliyinə baxaq. Olarmı, xanım qız? Yaxşı, buyur. Thank you.
nişan üzüğünü getirəcək yoxsa nəyi, amma mənə söyləyirlər ki, gələnimiz var. O nə deyil, ə? Bəs gələn hardadır? O dedi. Bəs kim üçündür? Kim? Özü zəng vuracaq. Maraqlı bir qutu. Əzizlərim, bu qutu sizdən biri üçün gəlib. Zeynəb, Türkan, yoxsa Şəbnəm. Günaylı gün davam eləyir. Qutumuz gəldi və zənglərin ardı arası kəsildi qutu gələndən sonra. Bayaqdan deyirdilər, qutunu qəbul eləyin. Amma bu qutu kimə gəlib, mən bilmirəm. Bilməm, Şəbnəm nəsə biraz narahatdır. Bəlkə düşünürəm, Şəbnəm sənə gələ bilər? Mən gələ bilərəm, amma narahat deyiləm, yəni, rahatam. Biraz belə balalı ilə dedim bəlkə. Nəsə sual verirdim bayaqdan. Yox, biz paltardan danışırıq. Türkan, səncə kimə gəlib bu qutu? Hamıya gələ bilər. Mənim də qorxacaq yerim yoxdur. Zeynəb, səndə bəs? O, bu da balaca qutudur ki, onunla nəyin qorxaq, yəni, elə qorxacaq bir şey deyil. Mənim əslində mənə də maraqlıdır və içini tərpədəndə... Biz böyük ki, qutuya sığmaz. Zeynəb, özdə içini tərpədəndə bax, bağlıdır qutu. Amma adətən balacaların içində... Bəlkə kimsə səhvən üzükdən zaddan göndərib, bəlkə səhvən. Axı, heç səs gəlmir içindən. Bəlkə, bütün səs gəlir. Yox, yox, gəlmir. Əksinə deyirəm ki, səs gəlmir. Məncə kitabdır, kitab. Bunun üçün kitab yerləşə bilər. Qorxurlar da. Məncə ən əsası bu qutunu... Kənarda çal onu. Bu qutunu göndərən şəxs söyləsin ki, bunu kimə təqdim eləyəcəyik. Biz artıq işimizi biləyik və təqdim eləyək. Ən gözəli məncə budur. Tapmaca tapmayaq ən əsası. Qoyuram bura, qutumuz buradadır. Mən Sidiqə xanımdan söhbət eləmək istəyirəm. Çünki hər zaman söylüyürük ki, xanımlarımıza faydalı məsləhətlərimiz olmalıdır. Və çirkin baxım yoxdur. Mən çirkin xanım yoxdur. Baxımsız xanımlarımız var. Yetər ki, baxımlarına vaxt ayırsınlar, önəm versinlər. Və sizə müraciət eləyən xanımlar daha çox hansı problemdən sizə yanaşırlar? Ən əsası solğun, quru üz dərisi, rəng bərabərsizliyi, çökmüş üz sindromu, yəni sallaq üz sindromu olan xanımlar müraciət edirlər. Yəni ki, yorğun olandır, yanaqlar aşağıda. Bəli, bəli. Və biz də üzə baxıb, hər pasiyentə uyğun olaraq individual yanaşırıq, hər pasiyentə uyğun olaraq ona prosedur təyin edirik. Öncə mən xanımlara ən birinci məsləhətim odur ki, ümumiyyətlə, məsələn, siz hər hansı bir dolğu botoks işləmi etməyə bilərsiniz. Amma mütləqdir ki, hər bir xanım 25 yaş üstü biorevitalizasiya, gənclik aşıları mütləq elətdirməlidirlər. Bu həm üzü çökməkdən qarşısını alır, çöküntünün qarşısını alır üzdə çöküntünün. Yəni, hyaluron, kolagen ürətimini artırır, üz toparlanır, gənciləşir. Təxminən hansı yaşdan sonra biz başlamalıyıq bu gəncləşmə prosedurlarına? Biraz yaxına gəlməzəm. Ümumiyyətlə deyim ki, hal-hazırda iqlimlə əlaqədar olaraq artıq 22 yaşından sonra bütün xanımlar üzünə qulluq etməyə başlamalıdırlar. Erkən yaşlanmanın qarşısını almaq üçün bu hər birimizə önəmlidir, hər birimizə. Bax, mən hal-hazırda fotoları görürəm, sizin əl işlərinizi görürəm. Əvvəl və sonra, elə ilk bax bu fotodan başlayaq. Bəli, bunlar mənim full face işləmlərimdir. Yəni, bütün üz nahiyyəsinə etdiyiniz bir prosedur. Bütün üz nahiyyələrinə etdiyim full botoks, dolğu işləmləri və üstə gəldə gənclik aşılarının verdiyi 2 həftə, 1 ay müddətində effektlərin nəticəsidir. Və pasiyent 1 aydan sonram, 2 həftədən sonram dəvət edirik konsultasiyaya. Konsultasiya zamanı biz əvvəl sonra şəkli çəkirik, pasiyentə təqdim edirik. Yəni, nəticəni görməkdən ötürü ən azı müəyyən müddət gözləməlidir. Ən azı 2 həftə, yəni ki, 1 aydan sonra daha gözəl nəticə olacaq. Və o qədər mən çox sevinirəm ki, pasiyentlərim hərdən elə olur, gözləri dolur. Siz onlara öz güvəni qaytarırsınız. Mənə görə çox gözəl bir işdir bu. Və təbii ki, hər kəsin öz seçimi var. Kimsə sırf olaraq üz gərmə etdirir hal-hazırda bu prosedurlarda dəbdədir. Bu bir əməliyyatdır. Təbii ki, siz isə bunu əməliyyatsız icra edirsiniz. Günay xanım, zətən üz gərmə, yəni...
ehtiyac olan xanımları həm də orada yaş mən qəbul etmirəm. Hər zaman deyirəm ki, sizin yəni işiniz artıq cərrahlıqdır. Mənlik olan bir iş deyil. Amma ki, hansı ki pasientlər gəlirlər, onlara ki öz kömək dəstəyimi göstərə bilirəm, onlara bəli, məmnuniyyətlə proseduru edirik və ikisiniz də bir yerdə sevinirik. Əla. Mən sizdən bir şey soruşum. Özümə də maraqlıdır bu. Yəni bax, konsultasiya üçün gələn xanımlar var. Hansı ki gəlib sizə müraciət edirlər. Konsultasiya necə? Ödənişlidirmi yoxsa ödənişsizdir? Ümumiyyətlə bəzən elə olur ki, zaman almaq üçün pasient müraciət edir. Həmin zaman mən ödənişli deyirəm. Amma bəzən elə olur ki, sırf prosedura gələn xanımlar olur. Əlbəttə ki, məmnuniyyətlə biz onları ödənişsiz konsultasiya edirik və bu bizim borcumuzdur. Yəni məsləhət xarakterli. Bəli, məsləhət xarakterli. Zaten tez-tez canlılar da açıram səhifəmdə də məsləhət xarakterli videolar paylaşıram və pasientlər də onlardan yararlanırlar. İndi mən Sidiqə xanımın Instagram səhifəsini, nömrələrini ekranlarınızda görürsünüz. Instagram səhifəsini hekayə bölməsində paylaşacağam. Çünki Zeynəbimizdən bir gözəl ifa eşidəcəyik. Elə o ifanın sədaları altında da mən qəşəng bir hekayə bölüşəcəm Zaur Günay Instagram səhifəsində. Buyur gözəlim. Bu qızlar hara gedirlərsə,
mütləq o məkanı, o yeri gözəlləşdirirlər öz gözəllikləri ilə. Maşallah. Özdə bir-birinizlə çox vaxt keçirdirsiniz. Mən izləyirəm sizi, həm Instagramda, həm TikTokda. Nə tər keçir onu Allah. Mən bilirsiniz nədən qorxurdum. Dünən gecə idi mən. İşlərimi bitirdim. Hə. Mən ev işlərini xoşlayıram, axşam görüm. Elə canlı yayımı açmışam, siz orada danışırsınız. Mən də yavaş-yavaş mən paltar yudum, paltar ütülədim. Biraz işlərimi gördüm. Hə. Hazırlaşdım. O nə bilmiş qafları yığışdırdım. Deyə başımız şişmir, kim girir canlıya, kim çıxır? Heç kimi salamlayamamışıq. Adam çox idi. Onu söyləyim, adam çox idi. Və dedim ki, bunlar 100% səhər yatıb qalacaqlar. Heç gün ortaya oyana bilməyəcəklər. Maşallah vaxtında gəldiniz. Məsuliyyət var. Əslində durmaq istəmirdilər. Mənim çox yuxum gəldi. Dedim, durun, nə olar qurban olun. Mən girmirəm. Bir evdə idiniz onda, yoxsa bir evdə qaldınız? Evdə qalırıq. Hələ ki, amma Zeynəb xanım evinə getdim. Hə, Türkanın da bərabər yaşayırsınız. Bir yerdə yox. Mən Şəbnəm xanım gilə qonaq getmişəm. Bir neçə gündür. Mama gil evdə yoxdur ona görə. Hardadılar mama gilə? Gəncəyə gediblər. Nə gözəl. Hə, Gəncədədilər. Ona görə həm də tək qalmaqdan xoşum gəlmir. Türkan, siz Gəncədənsiz əslən. Biz Gəncəliyik. Gəncəlisiz. Onda elə ana gili, ata gili orada yaşayıblar. Yaşayıblar deyəndə ki, babamın babası da, hər kəs Gəncəlidir yəni. Biri var ki, məsəl üçün, hansısa bir yerdən o deyirləri gəlmə, elə deyil bizdə. Bizdə elə nəsil, kök, belə. Kötücə, nəticə, hər kəs Gəncəlidir, mama da, baba da. Onda elə orada da gedib qalırlar. Ev var da yəqin ki? Evimiz var və təmir elətdirirlər. Ona görə oradadılar, ər-arvad. Can balacan, hər şeydə bizim Türkanımızın çiyinlərinin üstündə. Valla, halal olsun. Əsas odur ki, Günay onlar üçün xoş olsun. Valla, yenə deyirəm, mən bir də görsünüz ki, çox insanlar deyir ki, nə qədər əziyyət çəkəcəksən də, özündə fikirləş. Deyirəm ki, valla, onlara xoş olanda mənə də xoş olur. Onların bir də görsünüz ki, görürəm, keyfləri olmur, qanları qarı olur. Valideynin xeyir duasını qazanmaq. Keyfim qaçır əslində. Ona görə qurbanım onlar deyib gülsünlər, yaxşı olsunlar, mən yaxşı olacaq. Çox qəribədir ki, bu xanımların hər üçünə aiddir. Balalini də mən izləyirəm. Sosial şəbəkələrdə çıxır qarşıma. Çox xeyirxah oğlandı. O, həm də ki, ailəsindən əlavə, mən bilirəm, Allah bütün məhbusların qapısını açsın. Rəşad Dağlı da o sırada. Mən tez-tez Rəşad Dağlının övladları ilə sizin videoları görürəm. Canlı yayımlarınızı da görmüşəm. Mən bilirəm ki, siz onlara nə qədər dəstəksiz. Burada mən Rəşadı da salamlayıram, onun gül balalarını da salamlayıram. Allah qorusun. Allah onları qorusun. Dəstək deyəndə ki, Allah böyüdür, qurbanım Allaha. Yəni, hər bir işi neyiniriksə, o mənə və yaxud mən kiməsə bir-birimizə Allah eləyir, biz vasitəyik. Amma bizim, mənim şəxsən borcumdur, yəni bu günləri ən azından o uşaqlara qayğı göstərmək, bir əmi kimi. Yəni, bu, bir doğma buna, kimi yanaşırsan, mən lazımdır, görürəm, hiss olunur o. Nə pul lazım, nə para. Onlar mənə də demək olar ki, doğma qardaşımın balalarıdır. Mən olan əmsiyəm. Valla canımı istəsələr verərəm. Allah saxlasın bütün balaları. Amin. Hə, o Yusuf bala, Bətül balanı da buradan salamlayıram. Çox o qədər ağıllı şirin balalardır, maşallah. Çox həddindən artıq. Allah qorusun. İnşallah, Rəşadın da tezliyinə qapısı açılar Allahın köməkliyi ilə. Amin inşallah. Bundan əvvəl də Rəşad Dağlı ilə münasibətləriniz yaxşı olub dedin ki. Bəli, münasibətimiz yaxşı. Rəşadla elə əvvəl gündən, yəni ümumiyyətlə bayaq dedim sizə, indi mövzudan mövzuya keçirəm. Dedim, mən bilirəm nəyi istəyirlər. Toyda da məsəl üçün mən bilirəm ki, hansı qafiyanı tutmaq lazımdır. Mən onları demək olar ki, əksəriyyətini Rəşad Dağlıdan öyrənmişəm. Yəni, Rəşad mənim üçün böyük bir məktəbdir. Düzdür, bizim Məşəd Baba da mənim ustadım, Kərim də, Aydın da, Allah Allah rəhmət eləsin, Kərim Allah şəfa versin. Amma Rəşaddan da bir məktəb, mən Rəşaddan çox şey görə götürmüşəm. Bax, çox sağ ol ki, bugün yox, o dəstəyi, Rəşad bəyin də dəstəyini unutmursunuz, mənim səsləndirirsiniz hər zaman. Borcumdur, mən eləməliyəm, bax, insanlar gerək bir-birinin haqqını yeməsinlər. Hətta bir balaca nəsə də olsa, onu gerək deyəsən. Çünki qarşı tərəf onu gözləməmiş deyəsən. Rəşadın böyük dəstəyi var, neyin ki mənə, meyxanaya böyük dəstəyi olub. Allah kömək olsun, Allah qapısını açsın. Amin, və mən inşallah. Də onun yaxşı tərəflərindən yararlanmışam. Uşaqlar da meylini çox salıblar sizə, Balali bəy. Çox meylini salıblar. Həmən ümumiyyətlə uşaqları çox istəyirəm. Doğma kimi çox istəyirlər sizə. Hamını çox istəyirəm. Körpələr ki var. Bu sosial şəbəkələrdə bu görünür də, körpələr daha çox istəyirlər məni. Bir iki dənə qafiyələr tutmuşdum, Nupagadit, Draxuda. Uşaqlar onlara qulaq asırdı. Ümumiyyətlə, uşaqlara qarşı biraz həssasam, özüm də uşaq kimiyəm.
çalışıram ki uşaqlar da Allah ona göre de böyle gençler. Onlar yer üzün meleğleridir. Onlar yer üzündə meleğidir. Bütün körpələr. Allah korusun bütün meleğlerimizi. Allah bu güzel kızlarımıza qismət eləsin. Şəbnəmimizin varıdır maşallah. Həmən var şükür. İlk dəfə bizdə görürük o balamı. Allah korusun. Yani amin. Allah bütün balaları saxlasın. Elə arzulayıram ki Zeynəblə Türkan'a o günü yaşayaq və mən o uşaqlarla oynayım. Onlar bugün mənim oğlumla oynayırlar. Deyirəm, ay Allah, bir de nə olar, bir dənə sizdə də tez olsaydı inşallah. Mikrofonu sizə. Hər dəfə deyir bizə, o da deyirəm, ay Allah, üçümüzə bir dənə balamız var da, Həmidimiz var. Amma şükür olsun Allaha, gözümüzün qabağında böyüyür, maşallah. İnşallah ki biz onun toyunu görək. Köhnə qadranı arzulamırıq, özümüzə də arzulayırıq ki, Həmidimizin toyunu görək. Deyir, gecə olsun, gecə olsun Zeynəb, bəlkə yaxşı olacaq. Məncə yaxşı olacaq. Valla nə bilim, ey. Mənə elə gəlir ki, çox olacaq. Valla Günay, o günü efirdə, biz ümumiyyətcə hamımız sözü açıq danışanıq da. Elə buna görə də sevilirsiniz. Deməli, o günü efirdə, səhər verilişində demişəm ki, mən orada bildirməmişəm ki, yəni sırf 50-60, yəni. Mən sadəcə demişəm ki, mən gördüm onu, sosial şəbəkələrdə paylaşılmışdı. Yəni, məndən böyük bəyinəm, mən istəyərəm, məsələn, ailə qurum. Mən bunu bilirəm ki, bunu Zeynəb xanım da istəyər. Çünki dəfələrlə Zeynəb xanım üçün elçi gəlmək istəyibdir. Yaşı Zeynəb xanımdan az olubdur. 23 yaşı ola, 29 yaşı ola, bu qoca yaşlı demək deyil. Anlamına gəlmir ki, bu cavandır. Əlbəttə, 40-45 cavandır. 50-dən sonra yaşlıdır. Yəni, elə insanlar ailəyə, düzdür, indi mən bəlkə elə uşaqlar var ki, valla çox yaşlı olanlardan da beyinlər daha yaxşı inkişaf edir. Özünüz qəbul eləyə bilmirik. Amma biz özümüz qəbul eləyə bilmirik. Məsələn, mən də istəyərəm ki, yaşı biraz çox artıq olsun. Çünki sözünü anlasın, sənə dəyər versin. Bilirsiniz, mən həmişə, bu məktəb dövründə belə idi. Balali söz adamıdır, insanlara daha çox belə fikir verir ki, onları tam belə açsın. Mənimlə gələr, o da razılaşar. Adətən, məsələn, xanım və məktəblilərdən söhbət gedir. 15 yaşında qızla 15 yaşında oğlanın ağlı dünya görüşü bir olmur. Qızlar sanki biraz daha çox inkişaf etmiş olurlar. Müəyyən yaşdan sonra oğlanlar gəlib onları keçir artıq. Bizim o dinimizdə də elədir, bilirsiniz də. Bəli, namaz, bəli. Hə, qızlar, məsəl üçün, 9 yaşından hətta buluğa çatmış sayılırlar. Oğlanlar 14 yaşından. Ümumiyyətlə, biraz qadın psixologiyası çox güclü olur. Qadın psixologiyası o tez inkişaf, həqiqətən elədir. Yəni, 25 yaşında, 30 yaşında xanımlar var ki, 40 yaşında, 50 yaşında kişilərdən çox şey bilirlər və çox da iradəlidirlər, dözümlüdürlər. Yəni, bəli, güclüdürlər. Qurban olduğum xanımlara biraz zərif yaratsa da bir başqa çirilər, güclə gəlir. Ona görə də, əzizlərim, məncə dediyiniz fikrə aydınlıq gətirməyə ehtiyacı yoxdur. Amma bilirsiniz nəyə indi hal-hazırda ehtiyacı var. Çünki zənglərimiz həddindən artıq çoxdur. Mahnıdan dərhal sonra zəngi qəbul eləyəcəm. Amma indi istəyirəm ki, bugün haqqında danışdığımız və hal-hazırda trenddə birinci olan Balali ilə Şəbnəmin yeni duetini sizə təqdim eləyək. Həm klipi izləyəcəksiniz, həm də elə dueti Günaylı gündən eşidəcəksiniz. Buyurun.
olsun. Bravo. Mikrofona dikti Türkan. Trendler hocam, Zeynep bildirmek istedim ki dedim Cüneyt ki Hanım, çok sağ olun. Bu laf güzel oldu. Bu bence de. Balerinin göğünde ben o klipteki kimi indiki biz sevgilisiyim. Aha. Ha, ona göre yanında dayanmışam. Bu tarafta sen, bu tarafta. Bu tarafta. Bu seçim eləsin. Karanlık gece var idi. Orada karanlık gecədi de. Deyir axı karanlık gecədi hayatım. Sen benden daha da bu kaç bir yana. Bəxtəvər başını var. Mən də deyəmlər. Elə elə ki evə gedə biləsən. Əsas məsələ o. Mən istəyirəm bu kliplə bağlı dostlarımıza icazə varsa. Buyurun, buyurun, əlbəttə ki. Təşəkkür edeyim. Mən Elvir Babayev qardaşıma təşəkkür edirəm. Elvir qardaşım doğrudan da böyük. Onun layihəsi oldu demək bəli. Ki bu. Nicat İsmailoğlu qardaşımız, Nadir qardaşımız sağ olsun. Nicat qardaşımız bu musiqinin aranjmançısıdır. Bir Nicat da var ki, o rejissorumuzdur. Tural Xəlili çəkib klipimizi. Və onları hamısına təşəkkür edirəm. Söz musiqi də Balali. Bəli. Söz musiqi əsas məsələ özünə baxır. Bu klipdə də bütün əziyyətə olanlara, hətta orada o epizodlarda ki oynayıblar, xanımlar da var, bəylər də var. Onlara da buradan çox-çoxlu təşəkkür edirəm. Sağ olsunlar. Mən də çox təşəkkür edirəm. Mahnı, yəni bu günləri demək olar ki, tünel birdə. Üç günə tünətdə birdə sizi. Yəni. Çəkilişi də o qədər yuxusuz idi. O qədər hər kəsin bir 18 komanda var idi. Amma mövzuya uyğun oldu da. Yəni bu yuxusuzluğunuz, bu üzünüzdəki narahatlıq. Amma çox gözəl bir iş oldu. Mən onu heç vaxt yansıtmaram. Ümumiyyətlə orada o klipdə problem olsa da belə, olmasa da belə, yorğunçuluq heç vaxt. Çox problemlər də oldu. Çünki tamaşaçının bundan xəbəri olmamalıdır. Onlar o işi görməlidir. Ümumiyyətlə o qalmaqaldır. Bunlarla ümumiyyətlə heç vaxt gündəmdə olmaq istəməmişəm, heç vaxt da olmamışam. Yəni, yoxsa suni qanıma qalır, səhər açılır gözümdə. Mənim olan bir şey deyirəm. Mənim borcum yaxşı söz yazır. Mənim borcum yaxşı söz yazmaqdır, yaxşı bir iş ərsəyə getirməkdir. Ki onu da dinləsinlər. Klipdə cüzi şeylər var idi ki. Ay Şəbnəm, sənə qurban, sözünü kəsirəm. Türkanın ürəyi yaman doludur. Deyir, bugün səhərə açandan suni kim eləyirsin qalmaqallar? Yox, Əli düz deyir. Düz deyir. O bilinməməlidir. Yəni qalmaqallar deyir, suni qalmaqallar. Yaradırlar özləri. Yenə var yəni bunu yaradanlar. Buyurun Şəbnəm, çay sizə məkəmə. Deməli, klipdə bəzi nüanslar və mənim sevmədiyim kadrlar var idi ki, misal üçün, mən Balali köməkçisi mənə göndərəndə, mən də dedim ki, ayda, mən bəs belə kompleksim var da, bir də onlar bunları, sağ olsun Balali dedi ki, ürəyi necə istəyir montajda. Təbii ki, xanımdır da, yəni. Yəni, etiş elə olmalıdır, dedim ki, qoy o necə istəyir, o elə olsun. Baxmayaraq ki, müştərək işinizdir. Çünki mən burada, bir yerdə, bəli, burada söz baxımından. Hərci kim çəkdi, yaxşı, qoy bu sualı verin. Elə ikimizdə. İkinizdə. Mən burada söz baxımından da, musiqi baxımından da mən cavab deyəm. Çünki məndən daha çox yaxşı söz gözləyirlər. Amma xanımlardan daha çox gözəllik tələb olunur o şeydən. Bilirəm də ümumiyyətlə həyatın qanunu. Yenə səhnə gözəlliyi sevir. Ona görə dedim ki, o klipin yəni o görüntü tərəfində mənim heç bir işinə qarışmam. Orda lap mənim saçım əyri də düşsə əyibi yox, köynəyim belə də olsa əyibi yox. Nə olacaq ki, mən kişi xeyir alınır. Ən əsası gözəl alınır. Birlikdə bir iş görürüksə, bu işdə hər ikimiz sırf Balali'dan söhbət getirir. Amin, amin inşallah. Allah kömək olsun. Balali öz sahəsində dəstək olacaq. Mən öz dostlarım tərəfdən, misal üçün, deyə bilərəm ki, mən bu dəstəyi verim. NK Media'ya təşəkkür edirik ki, bax, hər biri çox zülüm çəkdilər. Əsas odur qəşəng yalı. Və icazənizlə mən bir dənə tamaşaçımıza da alo söylüyüm. Çünki hər kəsi salamlamaq istəyir. Gəlin qızlar, gəlin sizlə mənim yanına. Gəlin bərabər elə burada çayımızı içək mətbəximizdə. Hə, Günay xanım. Yaman sözlüdürlər. Orada nəsə iki nəfər nəsə. Hə, hə. Heç vaxt qeybət eləyən də ölüb biz. Aranızda belə şey olur, Ayşəbnə. Yox, məndən yox. Kimdənsə danışılır, mənə də maraqlıdır, görüm kimdən danışırlar. Nəsə baş verib bugün. Bugün, bax, elə bu saatlarda. Biz eləyik də, qoy səhə yaxında. Hə, mən kəm qalmışam. Biz eləyik də, biz hər gün bir yerdə otururuq. Məsəl üçün, amma günün sonunda... Türkanla nəsə... Ata bilərsən, niyə atmırsan? Türkanla nəsə danışanda, Şəbnəm eşitməyəndə görürüm Şəbbi. Nə danışırsın? Biz gözlə Şəbbi ilə bir şey danışırıq. Qısqancılıq olur da qızların arasında. Nə danışsın, məni etmirsən? İndi də buradan baxıram, nəsə danışanda, mən ondan kəm qalmışam. Ürəyi artıq orada dup-dup partlayır. O layihədən danışırdı, amma qızlarımızın söhbəti tamam başqa yerə getdi. Elə bayaq mənim də qulağım çaldı bir-iki söz. Sadəcə mən icazəsiz danışa bilmərəm. Heç mən icazəsiz bu qutunu açmıram. Qutumuzu hara qoydum, ay başınıza dön. Qutunu...
Telefonuma sən ala baxın, Ayşə biş gör oradadır telefonum. Gör zəng gəlirsə, nəhayət ki baxaq görə kim açmalıdır onu. Mənə söylədilər sən açma, qutunun sahibi özü açmalıdır. Bəlkə elə bal Əliyə gəlib o qutu. Adi gəlir. Aha. Alo. Salam, bəli. Bəli, gəldi, gəldi. Kim? Kim? Aha, tamam. Tamam, baş üstə. Yox oldu. Baş üstə. Baş üstə, anladım, anladım. Mən göstərdim. Oldu. Elə canlı yayımda da açacağıq o zaman. Tamam. Əla, artıq mən bilirəm qutunun sahibi kimdir, amma sizi biraz intizarda saxlayacağım gözəllərim. Belə bu üç gözəlin ətrafında. Elə olmuraq. Mən istəyirəm Aid qrupa təşəkkür edeyim. Xaricdə təhsil qızlar, siz də yəqin ki maraqlı olarsınız. Aid qrup dünyanın ən böyük xaricdə təhsil mərkəzidir və şirkət 2016-cı ildə Nigar Fərhad tərəfindən Amerikanın New York şəhərinin dünyaca məşhur iqtisadiyyat mərkəzi Wall Street-də qurulmuşdu. Şirkət ilk filialının fəaliyyətini New York şəhərində başlamışdı. Aid qrup artıq dünyanın 16 ölkəsində fəaliyyət göstərir. Onu söyləyim, Azərbaycan, Amerika, Kanada, Özbəkistan, Türkiyə, Dubai, Rusiya və digər ölkələrdə yalnız attestatınız varsa, dil biliyiniz yoxdursa, ölkəmizə dönən və karyera həyatında uğur əldə edən şəxslərdən biri olmaq istəyirsinizsə, Aid qrupa müraciət edə bilərsiniz. Şirkətə müraciət edən şəxslərin fərqli mədəniyyətləri kəşf etmələrinə və beynəlxalq təcrübə qazanmasına kömək etmək üçün yeni layihə də başlayıb. Bu nə layihəsidir? Bu haqda növbəti günlərdə sizə məlumat verəcəm. Ünvan Bəşir Səfəroğlu küçəsi 215, əlaqə nömrəsi 070-303-4149, növbəti ünvan Şıxəli Qurbanov küçəsi 19, 070-830-02-10. Nigar Fərhadı da buradan salamlayıram. İşlərində uğur arzulayıram. Digər sponsorumuz olan Çempion çaylarına da təşəkkür edirəm. Yeri gəlmişkən, elə gəlim qoy ora geyimimə görə də təşəkkür edeyim. Sonra unutacağım, çünki qutunu açacağıq, başımız qarışacaq və mən söz verdim ki, mahnıdan sonra alo deyə qoy geyimimi deyim, o dəqiqə tamaşaçımıza da alo deyəcəm. Geyimim isə bugün də Las Vegas'dandır. Çox gözəl belə bir dəst göndəriblər. Mən də çox bəyəndim korsetlə. Çox qəşəngdir. Əziz xanımlar, siz də müraciət eləyə bilərsiniz. Alo. Alo. Bəli. Salam, Günay xanım. Aleykümə salam. Biz yaxşıyıq. Bu cür gözəl insanların ətrafında necə olmaq olar? Əlayam. Elədir, gözəl. Yaxşı olun, təki həmşəri. Sahilə xanım. Uğurlu olsun, xeyirli olsun. Çox sağ olun. Bəli, Sahilə xanım. Hardan zəng eləyirsiniz, Sahilə xanım? Göyçaydan, Günay xanım. Göyçaydan. Eşq olsun Göyçaya. Çox sağ olun. Qonaqlarımızı da salamlayıram. Çox sağ olun. Təbrikiniz var idi. Atamın ad günüdür. Atamın bugün ad günüdür. Onu ürəkdən təbrik edirəm. Nə gözəl, biz də təbrik edirik. Sağlıq arzulayıram. Həmişə başımızın üstündə olsun. Allah onu əfk eləməsin. Amin. Allah bütün atalara can sağlığı versin. Allah qorusun. Biz də təbriklərə qoşuluruq. Hər kəs, bütün qonaqlarımız da təbrik eləyirik. Göçaylılara sağ olun. Bu səslənən mahnını bütün doğum günü olanlara həsr eləyirik. Türkanımızın ifasında qəşən bir mahnı dinləyək. Mahnıdan sonra elan eləyəcəm ki, o qutu kimə gəlib. Olsun. Thank you.
bu mahnını çox sevirəm sənin. Can, istərini günay neçə efir olub ki, heç oxumamışam. Fikirləşdim ki, bugün ifa eləyim, özüm də çox sevirəm. Dinləyicilər də çox sevir bu mahnını. Mən çünki çox rastıma çıxır bu mahnı və artıq dillər əzbəri olur. Bir yazıqsan ürəyim, bir də bizim gecəmiz. Yəni, bu mənim repertuarımda bir dönüş nöqtəsi oldu. İlkin Həsən və Elçin Məhərəmov dostumuz Xəyalı Hüseyin, təşəkkür edirəm. Elçinin səsini səhv eləmirəmsə. Elçinin səsidir. Səsini tanıdım. Elçin çox istedadlıdır, amma son zamanlar qızlar da təsdiqlər. Passivləşib. Çox tənbəlləşibdir. Öyrəsinlər də səndən. Siri, bax, söz istəyir. Yeni nəfəslə qayıtdı bizim Türkan. Doğrudan da. Yeni addımlarla. Necədir, bəyənirlər də görünüşünü. Valla, çox adam deyir ki, dəyişməmsən, çox adam deyir ki, dəyişmirsən. Cüzü dəyişikliyi olub, cüzü. Amma ki, mən fikirləşirəm ki, o pis deyənlər məni çox istəməyən insanlardır. Çünki mənim üzümdə o qədər də dəyişiklik yoxdur. Axı, çox böyük bir əməliyyat eləməmsən. Sadəcə, bir az qaş-göz məsafən artıb, mən onu deyərdim. Bilirsən, Günay. Həm də sənin yaşın azdır da, elə çox yaşın yoxdur. Yəni, sənətçilərdə toya gedirdi eşənliyinə. Bu saçın burasından ki, dartmaq var idi. Bu dartmaqdan həm gözləri ağrıyır. Həm də saçı başımızda tük də qalmamışdı. Ona görə belə daha gözəldir və mən belə özümü daha istəyirəm. Əsas o da özüm bəyənirsən. Özüm nə istəyirəm, onu deyirəm. Ata, ana bəyənir. Mama deyir ki, indi deyir ki, qəşək olmuşsan yavaş-yavaş. Həm də sən əməliyyat eləyən kimi efirlərə çıxdın. Bu əməliyyatı eləyənlər bir il, iki il ümumiyyətlə görünmürlər. Yəni, mən şahid olmuşam, məşhurların arasında da bunu eləyənlər çoxdur. Amma tamaşaçılardan. Ona görə istədim ki, əməliyyat eləmişəm, qoy gözlərinin qarşısında olum. Hələ bir aydır, bir 6 aydan sonra effekti daha gözəl olur. Ürəyin inşallah ki, ağrımaz. Mən sizə dedim ki, bu mənim başımda çatlayacaq. Özün aç bilmirəm içindəki nədir. Artıq aça bilərsin. Uzatmayaq, aç mən sənə ki, mikrofonu saxlayacağım. Yeməli nə imiş? Yox, yeməli deyil. İçində konvert var. Konvert var. Konvert. Pul olsaydı denən. Bu nədir? Məktub göndərdim. Aç görək. Birinci sinifdə çıxsın. Qutusu qəşəyindir. Aç görək, nə yazılır orada? İllərdir sizin gizli heyranınızam. Sizi bir gün canlı görmək ümidi ilə yaşayıram. Və hal-hazırda o bizi izləyir. Təşəkkür edirəm. Məni görmək üçün... Səni görmək üçün gözüm. Valla, belə deyim də, biz müğənnilər, mən deyirdim həmşə ki, əvvəllər idi ki, doğru, bəlkə də təsdiqləyərsiniz, əvvəllər müğənniləri görmək o qədər də asan deyildir. Amma o gətirib evimizə və əməkdaşlarımız onu görüb. Doğrudan. Onu görüb. Orada da bir son. Günay, onsuz da mənə çox istəyən çox insan var. Subaydır. Valla, da oralarını bilmirəm. Oralarını yəqin ki, növbəti günaylı günlərdə görəcəyim. Mən sizin hər birinizə təşəkkür Şəbnəm xanım, Sidiqə xanım, Türkan xanım və Zeynəb xanım, mən sizə minnətdaram. Bugün günümüzü bir az da olsa tamaşaçıları gündəlik qayğılarından uzaqlaşdıra bildiksə, nə xoş bizə. Mənə elə gəlir ki, bu cür müsbət ruhlu, müsbət auralı insanların əhatəsində sizin də əhvalınız gözəlləşdi. Və sonda Zeynəbimizdən bir gözəl yuxu işləyəcək. Biz isə yeni həftəyə kimi görüşərik.
tek cemalim cennet.